Mübariz, sabahınız xeyirli olsun. Ukraynadasınız. Hansı şəhərdəsiniz bugün? Nələr baş verir? Buyurun, eşidirik sizdən. Sabahınız xeyirli olsun, İslam. Ukraynada ötən gecə də vəziyyətinə olaraq keçib. Əsasən, son günlər qarşı tərəf Rusiya ordusu Ukraynanın canıb istiqamətində Dnipropetrovsk vilayətini, Nikolayev vilayətini, Odessa vilayətini daha çox hədəf alıb. Məsələn, bugün səhərə yaxın Kirovoyrok şəhərində, Dnipropetrovskun Kirovoyrok şəhərində ardıcıl patlayıcıların işidildiyi bildirilir. O cümlədən Donetsk vilayətinin Baxmut və Avdiyevka şəhərləri ətrafında qarşılıqlı hücumlar ötən gecədə daha da intensivləşib. Hətta Ukrayna silahlı qüvvələrinin Donbas istiqaməti üzrə sözçüsünün verdiyi məlumata görə Rusiya ordusunun təşkil etdiyi geniş həcmli hücum Ukrayna ordusunun əks hücumu ilə qarşılaşıb və orada çox böyük ağır döyüşlər gedib səhərə qədər. Hər iki tərəfdən itkilər var. İtkilərlə bağlı hələ ki bir dəqiq rəqəm yoxdur, açıqlama yoxdur. Digər bir diqqət çəkən məqam bundan ibarət ki, İslam ötən gün Ukrayna hərbi hava qüvvələrinin sözçüsü Yuri Ignat yerli mətbuata belə bir açıqlama verdi ki, Belarus istiqamətindən təhlükə gözlənilir. Hətta o açıqlamada qeyd etdi ki, Ukrayna hava hücumundan müdafiə qüvvələri ilə yanaşı digər silahlı qüvvələrin digər növləri də Ukraynanın şimal istiqamətində əsasən Kiyevin Belarusla sərhəd istiqamətində müdafiəni gücləndirir. Bu həm havadan, həm də yerdən, yəni minaların düzülməsi və s. ilə izahiyyəti gücləndirilir. Ümumiyyətlə, üzü qışa Ukraynaya hücumun daha da intensivləşəcəyi bildirilir, gözlənilir. Ümumilikdə vəziyyət gərgin olaraq qalır. Əsasən də Ukraynanın beynəlxalq vəziyyəti ilə bağlı, xüsusilə silah yardımı ilə bağlı. Bir neçə qərb ölkələri Ukraynaya silah yardımı dayandırsa da, ötən gün Amerika Birləşmiş Ştatları yeni silah yardımı paketini elan edəcəyini elan etdi.